Allah'a yığılam da mən yığılam. Bakı vaxtı ilə gecə saat 2-də Bakı şəhər sakini İlahə Muxtarova isə 2 kvadrat metrlik evindən çıxaraq çörək pulu qazanmağa gedir. O zibillər arasından salafan torbaları, enerji içkilərinin qablarını yığır. İlahə xanımın qızı talisimiyadan əziyyət çəkdiyi üçün 2 ildir ki, bu yolla pul qazanır. O deyir ki, qışda işləmək onun üçün daha çətindir və buna görə də vəziyyəti daha da ağırlaşacaq. İlahə xanım bu yolla gündəlik 3-5 manat qazandığını deyir. Yoldaşım rəhmətə gedib. Qızla qalmışam, qızım xəstə. Özüm anam atam vardı orada, onlar da rəhmətə getdi. Tək böyüdürəm. Özüm də deyib, gördünüz də özümüz də şahidsiniz. Burada hamısı şahiddir mənə. Qonşularla. Gedirəm deyə klyonka yığıram, plasmas yığıram, izabat verirəm. Hərən çəkimmi görürəm, uşağımı saxlayıram. Heyecanla aramaya çox. Beləncə günümü gördüm sizə burada. Çox, elə vaxt olub acla yatmışam. Yağışlı günlərdə işləyə bilmirəm. Bugün sabah qış gəldi, işləyə bilməyəcəm. Gəl, altımda bir, biraz pulum olsun, gəl mən. Otura bilim. Qışda əzab çəkirəm. Qızımın malcasıdakı 3 aydan bir malca elətdirdim. Gün ortalar yatıram, namazımı qılıb, yatıram gün orta biraz. Axşam 9-dan sonra çıxıram, səhər 5-əcə. İşləyirəm, gəlirəm, o götürdüyüm şeyləri yer verirəm. Aparıb bir zabat verirəm, səhər. Ya görsən, maşın özü gəlib aparır. Sonra da ki, yatıram, yenə də axşam olur, yenə də gedirəm. Bax belə.